Çetin oyun haqqında danışıb. Görüşdən əvvəl bildirib ki, yaxşı forma yığmışıq. Son oyunlarımız uğurludur. Inter yaxşı komandadır. Az buraxıb, az top buraxıb bu kollektiv və yeganə məğlubiyyətini də məhz bizimlə görüb. Inter'in hücumu və gol! Nildo hesabı açır 9-cu dəqiqədə. Junior Nildo əla ötürmə və bu ötürməni qola çevirir Braziliyalı Junior Nildo. Orxan Sadıqlı. Xəzərlən kiranda hazırda 3 milli komandanın üzvü var. Rauf Əliyev, Rahid Əmirquliyev, Rasim Ramaldanov. Inter'in hücumu və hesab 2-0. 2-0. Mikel Ayrbaro 9-cu dəqiqə 2-0. Yenə aşırma cəhdlə Inter futbolçusu fərqləndir. Çıxdıq, öz mövqelərini tutub müdafiə xətti. Mikel Ayrbaro, Coşkun Diniyev. Ayrbaro, Mezakolli, Diniyev, Junior Nildo, Hacıyev, Taşdəmirov, Arif Taşdəmirov, Arif Taşdəmirov zərbə indirmədi, Mikel Ayrbaro, Ayrbaro'nun zərbəsi və gol! Gözəl gol Mikel Ayrbaro'da, oyunun qəhrəmanıdır Mikel Ayrbaro, 2 gol, 3-0 bu artıq, oyunun taleyinin həll olunması deməkdir, 74-cü dəqiqdə vurulan 3-cü gol. Demək olar ki, Xəzərlən Kiranın bütün ümidlərinin üstündən xətt çəkir. Gözəl qol izlədik. Uzaq küncə vurulan top və Orxan Sad özünü topun altına attı. Ramaldanov 4-cü qoldan xilas etdi komandasını. Sadio Tonkara, Sadiqov, Gabriel, Tural Cəlilov, diqqətlər Rəhim Həsanova hər an final fitini səsləndirə bilər. Gabriel. Bu da Gabriel'in zərbəsi, mükəmməl qolu 3-1. Gözəl qollar izləmişik qarşıcmadan. Gabriel nəhayət ki sözünü deyir və bu qoldan sonra hakim final fitini səsləndirir. Gabriel'in qolu ilə oyun qurtardı. 3-1, 4 qol izlədik. Gabriel'in gözəl qolu uzaq küncə vurdu topu sol ayağı ilə. Qolun təkrarına baxaq və yavaş-yavaş reportajımızı yekunlaşdıraq. Gabriel, qüvvətli və dəqiq zərbə, Səlahət Ağayev.